Siyazende Vətən Müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinə müdür və böyük məsləhətçi vəzifələrinə təyinatlar olub. Belə ki, rayon icra hakimiyyəti başçısının əmri ilə Vətən Müharibəsi iştirakçısı Baxşıyev İsmət Mahiroğlu şöbə müdürü təyin edilib. O 2018-2019-cu illərdə sərhəd qoşunlarında xidmət edib. Vətən Müharibəsi başladıqdan sonra ordu sıralarına çağrılıb. Mənə göstərilən bir ehtimada görə Azərbaycan Respublikasının prezidenti möhtərəm İlham Əliyevə və Siyazan Ayrıca Başçı Novruz Novruzova öz təlimi təşəkkürünü bildirəm. Bizim vəzifəmiz şəhid ailələri, müharibə iştirakçıları və qazilərin problemləri daha yaxından maraqlanmaq, onlara dövlətimizin qayğısını hiss etdirməkdir. Və bu işdə əlimizdən gələn səyi əsirgəməyəcək. İcra başçısının digər əmri ilə Nəzərov Elvin Yahyaoğlu Vətən Müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinə böyük məsləhətçi təyin edilib. Elvin Nəzərov 2016-2017-ci illərdə Azərbaycan Silahlı Qüvvələrində xidmət edib. Vətən Müharibəsi başladıqdan sonra ordu sıralarına çağrılıb. O Füzuli, Cəbrayıl və Xocavənd istiqamətində gedən döyüşlərdə iştirak edib. Vətən Müharibəsi zamanı yaralanan Elvin Nəzərov Xocavəndin azad olunmasına görə medalı ilə təltif edilib. Mənə göstərilən ehtimada görə möhtərəm prezident cənab İlham Əliyev və Siyazan Ayrıca başçısı Novruz Novruzov cənablarından təşəkkürümü bildirirəm. Mövzumda döyüşlər başlayan gün döyüşlərdə iştirak etmişəm, döyüşlərin birində yaralanmışam, Vətən Müharibəsi qazisiyam. Bununla qədər şəhid ailələri və qazilərin problemlərini daha yaxşı başa düşəcəyimə inanıram. Artıq bir neçə şəhid ailəsi və Vətən Müharibəsi iştirakçıların müraciətləri bizə daxil olunub. Bu istiqamətdə müvafiq işlər görülüb. Bundan sonra da bu istiqamətdə müvafiq işlər görüləcək. Siyazan rayon icra hakimiyyətindən bildirildi ki, Vətən Müharibəsi iştirakçıları və qazilərin işlə təminatı xüsusi diqqətdə saxlanılır və bundan sonra da bu kateqoriyadan olan şəxslərin vəzifələrə təyinatı davam etdiriləcək.